Bakıda polis əməkdaşına soyuq silahla xəsarət edildi. Oxaza istinadə məlumat veririk ki, hadisə Xətai rayonunda qeyd alınıb. Belə ki, polis əməkdaşı oğurluq edən şəxsi yaxalayan zaman cinayətkar ona bıçaq zərbəsi endirib. Nəticədə polis həyatını qorumaq və oğurluq edən şəxsin ərazidən qaçmasının qarşısını almaq üçün öncə havaya, daha sonra isə ona atəş açıb. Ayağından güllə yarası alan 1994-cü il təvəllüdlü İrşad Əsədov və hüquq mühafizə orqanının əməkdaşı 3 sayılı şəhər klinik xəstəxanasına çatdırılıblar. Hazırda hər iki şəxs həkim nəzarətinə götürülüb. Faktla bağlı araşdırma aparılır.